Rusya'nın Gürcistan'daki proseslere suskunluğunun arkasında Gürcistan'da Rusya'nın taraftarlarının hakim komanda olmasından irəli gəlir. Və Ruslar özü də çox gözəl bilir ki, təkcə Azərbaycanda, Ermənistanda, Gürcistanda deyil, dövlətdə bəlkə də Belarusiya istisna olmaqdan, amma biz Belarusiya müxalifətinin də kifayət qədər anti-Rusiya olduğunun fərqindəyik. Bütün bu respublikalarda Rusiya qarşı bir Rusiyanın imperialist bu ölkələrin suverenliyinə, müstəqilliyinə qəsd edən tərəf olduğunun fərqindədir və ona görə də Rusiyanın açıq belə proseslərə müdaxilə etməsinin ölkə daxilində əks effekt verdiyini şahid olur. Amma siz bildiyiniz kimi, dünənlərin Rusiya Federasiya Şurasının sədr mavini, keçmiş baş nazir və keçmiş prezident Medvedevin Gürcistan müxalifətinə bir dəstək tweet olmuşdu və bu heç də Rusiyanın səssiz olmadığını göstərir. Sadəcə yenə hələ ki, kiçik dairələrdən başlayır. Səssizliyi pozmağa kiçik dairələrdən başlayır. Daha sonra qalxacaq. Yəni bu səssiz, daha doğrusu səsləri daha sonra mı gələcək rəsmi şəkildə? Bəli, bunun da başlıca səbəbi qeyd elədiyim kimi Gürcistanda müxalifətin deyil, məhz hakimiyyətin Rusiya yönündə olmasından qaynaqlanan bir məsələdir ki, Rusiyanın bu proseslərdə aktivliyi nümayiş etdirməsi ölkədəki anti-Rusiya ovqatını daha da sürətləndirə bilər və bu da müxalifətin xeyrinə olar, nəinki hazırki Rusiya yönümlü iqtidarın.